İlk mərhələdə Milli Birlik Hökumətinin yaradılması, Qəzza zolağındakı məmurlar və güc strukturlarının əməkdaşlarına əmək haqlarının verilməsi, habelə bölgəyə gündəlik tələbat mallarının tədarük edilməsi, sərhədə nəzarət kimi məsələlər müzakirə edilib. Bundan başqa Fəth, Qəzza zolağında ölüm hökmünün ləğv edilməsini istəyib. Qəzza bölgəsinə nəzarət edən Həmasın silahlı qolu sayılan İzzəddin Əl-Kasama briqadasının fəaliyyəti ilə bağlı məsələ hələ müzakirə edilməyib. Fələstin dövlətinin başçısı və Fəth partiyasının lideri Mahmud Abbas danışıqlar nəticəsində Fələstinin parçalanmasının qarşısının alınmasına və Həmasla yekun razılaşmaya nail olunduğunu açıqlayıb. Mahmud Abbas görüşü təşkil etdiyi üçün Misir hakimiyyətinə təşəkkürünü bildirib.